Və son günlər COVID-19 virusuna yoluxma hallarının artması səbəbilə infeksiyanın geniş yayılmasının qarşısını alması üçün Gəncədə geniş miqyaslı dezinfeksiya işləri aparılıb. Dezinfeksiya işləri şəhərin əsas küçə və prospektlərini, park və xiyabanlarını, habelə çox mənzilli yaşayış binalarını əhatə edib. Sözü gedən əraziləri xüsusi dezinfeksiya edici məhlulla yuyublar. İşlərə Gəncə şəhər Gigiyena və Epidemiologiya Mərkəzinin əməkdaşları, habelə Gəncə şəhər Mənzil Kommunal Təsərrüfat İstehsalat Birliyinin xeyli sayda texnika və xüsusi təlim keçmiş canlı qüvvəsi cəlb olunub. Dezinfeksiya işləri şəhərin qəsəbələrində də aparılıb və qrafika uyğun olaraq davam etdiriləcək.